İnanın ki, hərbi həyatı çox çətindir, müəyyən çətinliklər olur, amma buna baxmayaraq, hər çətinlikdə gözümün qabağında onu canlandırdım. Mən şəhid olmuş bir milli qəhrəmanın söz vermişim. O vaxtdan bir bayrağın üstünə qələbə sözü yazmışam və arzu eləmişəm ki, o bayrağı inşallah Laçın koridorunda, harada ki, Əliyar Əliyev şəhid olub, məhz həmin yerdə salacaq o qələbə bayrağı. Aprel döyüşlərində zabitlər, əskərlər fərqi yoxdur. Bütün hər kəs döyüşçü rolundaydı. Siz inanın ki, düşməni ən uzaq məsafə 5-10 metrədə yerlərində hamısını məhv etdilər. Yəni, o qədər yaxın məsafədə, qorxmadan, çəkinmədən, biz aprel döyüşündə ümumiyyətlə qüvvəmizin çox az hissəsini istifadə etdik. Və o qüvvə ilə demək olar ki, Ermənistan ordusunu geri oturtduq. Əgər biz yerdə qalan qüvvələri istifadə etsək, o demək ki, artıq biz Yerevan'a kadar gidebilir. Bu yarışma öyle bir yarışmadı ki, bayrak yarışması birbirinden güzel. Burada yerlere bölmek çetindi. Ama bir əskerimiz siyasi bir kod eləyib, Lələt Təpəni seçib. Mən elə buradan belə deyək, bir haşiyə çıxaraq, Lələtəpədə bayrağa aid qısa bir şey anlatmaq istəyirəm, hansı ki, bunu heç kim eşitməyib. 2016-cı ilin aprel ayında Lələtəpəni biz əməliyyata başlayanda bir neçə adamlar tapşırıq almışdı ki, bayrağa hazırlasınlar orada sancmaq üçün. Amma bunlardan fərqli olaraq bir hərbi qulluqçumuz öz qoynunda, heç kimə demədən, bayrağı öz ürəyin üzərində aparıb, döyüş fəaliyyəti yerinə yetirib. Biz bayrağı hazırlayanda bu artıq bayrağı Lələtəpənin döşünə qoyub, 4 dənə daşla ona əhatə eləmişdi. Həmin adam, özünün də xəbəri yoxdur, bu sürpriz də onun üçün edəm, Əliyev Asimdir, buradadır. Mən sizin iştirakınızla çünki növbəti hücum əməliyyatında yenə ürəyin üstündə o bayrağı aparsın, hamdan qabaq o bayrağı ora salsın. Təbrik edirəm səni. Aprel ayında qəfil hücumunu biz anlayan kimi mən cənab müdafiə nazirinə məruza etdim və cənab müdafiə nazirinin qətiyyətli qərarı nəticəsində birinci komandanı əskərlərə verəndə siz inanın ki, bütün əskərlər elə bil ki, toya bayrama gedirdilər. O qədər onlarda bir həvəs yarandı. Elə bil ki, başda mən olmaqla bütün hərbiçilər biz bu komandanı gözləyirdik. Və eləcə də oldu nəticəsi, cənab nazirin göstərişləri yerinə yetirildi. Lələtəpəni ələ keçirdik. Birinci yaralanan əskəri heç vaxt mən unutmuram. Sağ qolundan yaralanmışdı. Mənimlə qarşılaşanda dedim ki, əskər nə olub yaxşısan, sol əlini göyə qaldırdı. Dedi ki, komandir, vətən sağ olsun. Heç unutmuram onu. İnanın ki, bir komandir kimi mənə çox qürur verdi o. Daha da güc verdi.